Dəyərli izləyicilərimiz, təqdim etdiyimiz ev Zabrat bir qəsəbəsində yerləşir. 307 nömrəli məktəbin yaxın məsafəsində. Yəni bu evdən uşaq məktəbə piyada böyüksüz rahat şəkildə gedə bilir. 3 sot torpaq sahəsinin içərisində. Bax çöldən görünür, amma içəri girməmiş ətrafı göstər. Sağında, solunda yaşıllıq üçün yer ayrılıb və o sizindir. İstəsəniz setkaya alın, nə istəyirsiniz əkin, istəyirsiniz bu şəkillərə saxlayın. Zaten belə gözəldir, pis deyil. 3 sot torpaq sahəsinin içərisində 200 kvadratdan çox tam təmirli 5 otaqlı həyət evi, özü torpağın kupçasıdır. Evin layihəsi çəkilib, ev yiyəsi alqı-satqıda asan xidmətə birbaşa paket şəklində müştərinin adına göndərəcək. Evimizin start qiyməti 175 min manatdır. Real müştəriyə təbii ki endirim olacaq. Mən ikinci mərtəbədəyəm, maqamımız aşağıdadır. Həyətin sağında, solunda yaşıl üçün yer saxlanılıb, bir gözəllikdə bisetkası var. Targovaya döşənən daşları biz sizin həyətə döşəmişik. Geniş darvaza qoyulub, maşın rahat şəkildə həyətinə girə bilir. Qonağın da gəldi. Allah hamının evini qonaqlı qaralı eləsin, xeyrə gəlsin ən əsası. 3 dənə də maşın küçədə, hansı ki birbaşa videonu çöldən çəkdik. Sən heç kimə, qonşulara mane olmadan saxlaya bilirsən. Sağından geniş məsafəsi var. Solunda həyət üçün sanitar qovşağı var. Maqasizə onu göstər, sonra gəl. Aha. Arxasını da göstər. Bax oradan evin arxasına rahat şəkildə keçmək olur. Mərkəzi göstərəcəm. Arxasına da dediyim kimi rahat şəkildə keçmək olur. Ev kürsülü, qoşadaş, monolit beton, üstü kəmərli, tam təmirli 5 otaqlı həyət evdir. Hadi gəl, sən get, mən də gəlirəm. Birinci mərtəbə yerə mərmər keramika döşənilib, pilləkəninə kimi betondur. İstipoldur. Bax orada aşağıda kollektoru aç da, açanla aç, açılacaq. Evin hər yerini didəkləmişəm. Ev yiyəsi görsə videonu. Görsüz kollektor sistemi ilə çəkilib. Hamısı. Birinci mərtəbədə dediyim kimi girəcək, sağda mətbəxidir. Mətbəx. Sonra qonaq otağına da keç. Qonaq otağı istipoldur. Keramika gördüyünüz hər bir yer istipoldur. Sanitar qovşağı sanuzeli. Havalandırma sisteminə kimi var maqaba. Özüm söndürürəm ki, boş-boşuna toxuyan Asma tavandır, özü isti, o da istipoldur. Burada bir yataq otağı. Birinci mərtəbədə mətbəx, qonaq otağı, bir yataq otağımız var. Qalan otaqlar yuxarıdadır. Hadi sən qabaqdan qalx, mən də gəlirəm. Balkonunu heç açma, olsa göstərdim də. Çöldə balkondaydım onsuz da. İkinci mərtəbənin geniş girəcəyi və burada kiçik yataq otağı yoxdur. Bax, başla bir yataq otağını göstərməyə. Geniş yataq otağı. Burada uşaq üçün balaca, bəzi evlərdə gördüyümüz yataq otağı yoxdur. Növbəti yataq otağı. Aşağı yuxarı 200 kvadratdan çoxdur. Növbəti yenə yataq otağı. Qapısına kimi asfalt, ən əsası müştərilərimizin yaralı yeri. Mərkəzi kanalizasiya sistemidir. Burada da bax, onu tax. Yuxarı mərtəbəndə havalandırma sistemi var. Və girəcəyi də ətraflı göstərdik. Start qiymət 175 min manatdır. Real müştəriyə təbii ki endirim olacaq. Kupçası da xüsusi mülkiyyət, fərdi yaşayış məntəqələri torpağıdır. Hər bir şey qaydasında narahat olmayın. Paket şəklində kupçanız gələcək. Gelib evimizə asan xidmətə qeydiyyata düşə bilirsiniz. Videonu sona qədər izlədiyiniz üçün təşəkkür edirəm.